Üreye girenler ohtur, biri acdır, biri toktur. Her şey var, pul yoktur. İmkan problem. İmkan problem. Adam var heç qidası yox, səsi çıxmır, sədası yox. Xəstələnib şəfası yox, dərman problem. Dərman problem. Hara gedirik biz bu gedişlə? Hara gedirik biz bu gedişlə? Əl açır Allaha, pul yetir, qəbul olur, dua iş bitir. Pul çoxalır, insaf itir. Vicdan problem. Vicdan problem. Girə bilmisənsə gir, gir ki çıxsın aşkara sir. Zahiri pul, daxili kir. Şeytan problem. Şeytan problem. Hara gedirik biz bu gedişlə? Hara gedirik biz bu gedişlə? O yan pisti, bu yan pisti, bu tim pisti, dalan pisti. Kim ki deyir zaman pisti? Devran problem. Devran problem. Əlimdə bir siyahı var, kimin naləsi ahı var. Devranın nə günahı var? İnsan problem. İnsan problem. Hara gedirik biz bu gedişlə? Hara gedirik biz bu gedişlə? Hər gecə bar və restoran, pul gedir 3-4 çamadan. Yada düşmür kasıb filan. Ehsan problem. Ehsan problem. Kefdədir hər gün neyi var, məsli xumardır neyi var. Demək olar ki hər şey var. İman problem. İman problem. Hara gedirik biz bu gedişlə? Hara gedirik biz bu gedişlə? Çox yer üzdən İraq və Lüt. Hara baxasan düt düt düt. Gəl indi sən uşaq böyüt. Hər yan problem. Hər yan problem. Yaşayışımız əcəb gedib, kim haqq edib, tələb gedib. Olub qalan ədəb gedib. Ərkan problem.